Rəsmi İrəvan Böyük Britaniyanın The Times nəşrinin qanunsuz miqrantların Ermənistana göndərilməsi ilə bağlı xəbəri cavablandırıb. Erməni mediasında verilən xəbərə görə bu barədə Ermənistan Xarici İşlər Nazirliyinə bildirilib. Qeyd olunub ki, Ermənistan və Böyük Britaniyanın geniş siyasi dialoq gündəliyi var, lakin konkret The Times nəşrində qaldırılan məsələ ilə bağlı heç bir əsaslı və texniki danışıqlar aparılmayıb. Xatırladaq ki, The Times daha əvvəl bildirib ki, Böyük Britaniya krallıqdan qovulan qanunsuz miqrantları qəbul edə biləcək 4 ölkə ilə danışıqlara başlayıb. Həmin ölkələr arasında Ermənistanın da adı çəkilib.